Fransanın Orun Departamentindən Senator Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri Natali Gule növbəti dəfə Azərbaycana dəstək nümayiş etdirib. Qalan News xəbər verir ki, o özünün Twitterdakı hesabında Dağlıq Qarabağla bağlı paylaşım edib. Natali Gule yazıb, mən Dağlıq Qarabağı artıq ürəyimlə deyil, öz gözlərimlə görəcəm. O paylaşımın Azərbaycan və Fransanın bayraqlarının şəkillərini də əlavə edib. Qeyd edək ki, Natali Gule dəfələrlə Ermənistanın təcavüzkar dövlət olduğunu, işğalçılıq siyasəti yürütdüyünü bildirib. Thank you.